Hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir həyət evini təqdim edəcəm. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev çox ucuz bir qiymətə satışa çıxarılıb. Bildirmək istəyirəm ki, ev Masazır qəsəbəsində 569 nömrəli marşrut dayanacağına yaxın, ailə marketə yaxın bir ərazidədir. Gördüyünüz kimi evin bu formada həyət yanı sahəsi var. Həyət yanı sahəsinə bir maşın tam sərbəst şəkildə daxil ola bilər və evin yaxınlığında da bütün şəraitlər mövcuddur. Dəyərliz izləyicilərimiz bildirmək istəyirəm ki, ev yerdən 7 daş kürsüdədir. Qoşa daşla inşa olunub evin alt hissəsində. Bax bu formada zəzəmsiz var, zəzəmsiz tamamilə qurudur, rütubəti yoxdur. Bax burada gördüyünüz kimi hətta həyətdə. kombi xəttidir, su kranıdır və yəni burada alümağ üçün yer də düzəltmək olar. Və bildirmək istəyirəm ki, dəyərliz izləyicilər bu qiymətdə hazırda Bu Yaşabeklərə yaxın məsafədə olan həyət evi hal-hazırda bu qiymətə yoxdur. Daxil oluq evin içinə təmir də çox yüksək səviyyədə aparılıb. Döşəməsi laminatdır. Və bunu da bildirim ki, ev ümumiyyətlə 3 otaqdan ibarətdir. Baxın burada belə bir qonaq otaqdır. Televizoraltığı yığılıb. Evin məktəbə yaxınlığı var. Yaxınlığında marşrut dayanacağı mövcuddur maketlər var. Baxın, burada belə bir mətbəxdir. Gördüyünüz kimi bu formada gözəl mətbəxdir. Dəyərlizləyicilə bir daha nəzərə çatdırım ki, evin təmirli, çox səliqəli və keyfiyyətli aparılıb. E, bu ikinci otaqdır və sonda baxın belə bir növbəti yataq otağıdır. Qiyməti 46.000 manata deyilir, real alıcılarla razılaşmaq mümkündür. Dəyərlizləyiciləyimiz bir daha da bildirim ki, ev nağd satılır. Nadir şəkildə real alıcılarla qiymətlə razlaşmaq mümkündür və barter yoxdur. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Diqqətiniz üçün təşəkkürlər.